Kocaşılar, salamlar necəsiniz? Bugün danışmaq istədiyim verilənlər bazasıdır. Proqramçıların çoxusu təzə öyrənənlər düşünür ki, flan dili bilim bəsdir. Yəni, artıq çox şey bilmiş olacağım, amma heç düşünmür ki, onu sonda gözləyən verilənlər bazasıdır. Elə bir proqramlaşdırma sahəsi yoxdur ki, orada verilənlər bazası olmasın. Və yaxud da ki, ən azı elə bir verilənlər bazası olacaq ki, sizin proqram ora müraciət edəcək. İstənilən bir layihə yazarkən verilənlər bazasına müraciət sonda görəcəksiniz ki, mütləqdir. Həqiqətən də elədir. Mən öz adımdan deyə bilərəm ki, dönəm var idi ki, heç ağlıma da gətirmirdim ki, bir gün verilənlər bazasına qərq olmalı olacağım. Yəni, düşünürdüm ki, PHP, JavaScript, fayllarla iş, faylının içinə yazmaq, faylının içindən götürmək mənə bəhs edər. Amma yox, qarşıma elə layihə çıxdı ki, o materialları, o verilənləri, o datanı ancaq və ancaq verilənlər bazasına atmaq lazım idi. Mən o vaxtları anladım ki, bu qaçılmazdır, bu faktdır. Və indiki dünyada verilənlər bazasının tipləri də artıq fərqlidir. Bundan hamısını tanımaq lazım olacaq. İnşallah ki, bundan hamısını göstərərik. Amma düşünməyin, mən Python, JavaScript bilirəmsə, bu mənə bəsdir. Yox, sonda çox möhtəşəm, güclü olan verilənlər bazası var ki, onlarsız heç alınmaz. Özdə baxır hansı proqramlaşdırma dilində və hansı əməliyyat sistemi mühitindəsiniz, ona uyğun da verilənlər bazası təşkil olunur. Bir məlumatın yerləşdirilməsi, silinməsi, oxunması, əlavə edilməsi, hər şeyi birbaşa bağlıdır verilənlər bazasına və onların gələcəkdə öyrənilməməsi mümkün deyil. Yəni, siz özünüzü hazırlayın ki, belə deyək də, gələcəyinə inşallah hiss eləyəcəksiniz ki, o sözü demək lazım deyil. Amma mən bilirəm sözü adı altında deyəcəksinizsə bu sözü, onun arxasında bir də bütün proqramlaşdırma dili, bütün praktikadan başqa verilənlər bazası durmalıdır. Mütləq, özə bir yox, bir neçə verilənlər bazasını bilmək şərtdir. Yaxşı developer olmağa yol həm proqramlaşdırma dilindən başlayır, həm də verilənlər bazasından. Siz bunlardan özə vəhdət olaraq istifadə etsəniz, layihələrinizi məhz onun üzərində qursanız, üstəlik də ki, təhlükəsizliyini də nəzərə alacaqsınız, onda olacaq möhtəşəm. Yəni, gələcəyiniz parlaq və verilənlər bazasını çox bilirsinizsə, istənilən şirkətə lazım olacaqsınız.